Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz kimi növbəti bağlamamız gəlib çıxıb. İçərisində bir neçə mal olmalıdır və bağlama yüngülvari kiçik xəsarəti olsa da ümumilikdə yaxşı görünür. Sizin də iştirakınızla açığa görək. İçərisində vəziyyət necədir? Onu qeyd edeyim ki, bu bağlama Tiny Deal internet mağazasından sifariş olunur. Və içərisində bir ədəd TEL markalı telefon olmalıdır və digər bir iki əşya olmalıdır. Birinci başlığı elə bu saatda. Gördüyünüz kimi saat işləyir. Və qara keyfiyyətli bağı vardır. Həmçinin ağ fonda qara rəqəmlərlə təsvir olunub sferblatı və bu da saatın asan görünməsinə xidmət edir. Bu saatı neçə saatin içərisindən seçə bildim. Növbəti TEL telefonu, TEL T6S markalı telefon. Beş düğüm ölçüsündə olan bir telefondur. Gördüyünüz kimi ağ rəngini sifariş vermişəm. Üzünün qoruyucu ekranda üzərindədir. Bu yaxşı haldır. Yəni ayrıca verməyiblər. Məhz üzərinə yapışdırılmış halda veriblər. Telefonu işə salmağa cəhd eləyə görə, əgər akkumulyatoru üstündədirsə, telefonu açacaq. Açılmadı, ola bilsin, akkumulyatoru ayrıca verilib, yaxud da ki, zarətqəyə qoymaq lazımdır. Bu, əlavə hədiyyə plyonka üzərinə çəkməyə. Bu təlimat kitabçası ingilis dilində. Qulaqlıq və zaryatka adapteri. Telefon açılmadısa belə çıxır ki, zaryatkası tükənib. Telefonu bir qədər zaryatkaya qoyaq və cəhd eləyək. Ola bilsin, akkumulyatorun qoruyucusunu açmayıblar, ona baxaq. Elədir ki, var, akkumulyatorun qoruyucusu işə salınmalıdır. Gördüyünüz kimi izolə edici lentlə üzəri bağlanıb. Akkumulyatoru açmışkən onu bildirim ki, 1900 megaamperajda akkumulyatoru var.
litium bataryadır. Və telefonun özünə gəldikdə isə iki kartlıdır. Biri adi sim kart, biri isə mikro sim gedir. Adi sim kart 3G-ni dəstəkləyir. Mikro sim kart slotu isə 2G, ancaq 2G-ni dəstəkləyir. Yəqin ki, nömrələri yerinə düz keçirdim. Model TLT6S 2 IMEI nömrəsi və Azərbaycanda bunlar Beynəlxalq GSM Assosiasiyasına uyğun olduğuna görə Azərbaycanda da işləyəcəkdir. Gördüyünüz kimi işə salınır. Bu işə düşənə qədər mən digər bağlamamızı açım. Bəli, bu da modem routerdir. Wi-Fi olmadığı halda şəbəkə kabelini qoşursan bura və o özündən Wi-Fi yayır. Həmçinin Wi-Fi təkrarlayıcı rolunda oynayır. Wi-Fi qəbul edir və Wi-Fi yenidən ötürür və bu da məsafəni, Wi-Fi məsafəsini bir qədər də artırmağa xidmət edir. Və içərisində bunun Azərbaycanda işləyə bilməyindən ötəri şəbəkəyə qeyd edir ki, şəbəkəyə qoşulur və ona görə məhz Avropa standartlarına uyğun keçəcək qeyd eləmişdim. Bəli, dediyim kimi bu ondan ötəridir ki şəbəkə kabelini internetə alır, Wi-Fi ilə ötürür, həmçinin Wi-Fi-dan qəbul edib şəbəkə kabelini ötürə bilir, həmçinin Wi-Fi-dan Wi-Fi-ya ötürə bilir ki, bunun da köməkliyi ilə Wi-Fi-nin tutum məsafəsini xeyli artırmaq olur və bu elektrik şəbəkəsinə qoşulmalıdır. Həmçinin başlanğıc internet olmalıdır. Bu da adi modemlərdə olduğu kimi icazə vermə düyməsidir ki, qoşulan qurğuları Wi-Fi-ya qəbul eləmək üçün icazə hüququ verir. Üzərində kabel də verilir. Həmçinin təlimat kitabçası. Nəysə, keçək əsas məsələyə telefon barəsində. Telefonun əməliyyat sistemi Android 4.4 KitKat proqramı əməliyyat sistemidir və gördüyünüz kimi indikator yanım sönür. Bu da yəqin ki gələn mesajların işarəsidir. Baxsel və nar video zəngi dəstəkləməyi göstərir. Zəng gəldi, üzərdə bağlı olduğundan bilmirəm kimdi. Zəngi inkar edək. Nömrəni də görə bilmədiyimdən. Nə isə, zəngi inkar etmək üçün belə, deməli, kilitdən ayıraq, bilmirəm nəyə görə kamera düşür,
Neyse, gördüğünüz gibi telefon Wi-Fi açıldı. Menü. Bu telefon hakkında biraz malumat vereyim. Telefonun ekranı 5 ölçüye malikti. Özde IPS, IPS ekranda yok. JDI ekrandı ve bu da IPS ekrandan da daha təkmil olduğu qeyd olunur ve gördüğünüz gibi yandan baktığında da telefon normal şekilde görünür. Telefonun həmçinin özünün 8 GB daxili yaddaşı vardır. Əməli yaddaş, yəni RAM deyilən bir yaddaşı 1 GB'dır ve prosesorundan söz açın. Prosesoru 1.3 GHz MTEK 6582 prosesordu. Cortex A7 4 nüvəli prosesordu. Gördüğünüz gibi Play Store ile Google ile ve diğer YouTube vs. programlarla təchiz olunub. Ve 1900 mAh akkumulyatoru oldu. 5 megapiksel arxa kamera şəkil çəkəndir ki, üzeri plyonka ile örtülüb ki, daşınma zamanı cızılmaz ad olmasın. Həmçinin işıqla təchiz olunub. 5 megapiksel, 8 megapiksel ile müqayisəli bir kameradır. Həmçinin ön kamerası 0.3 megapiksel, 2 megapiksel ile müqayisəli. Böyle. Bu əməliyyat sistemi bir çox xüsusiyyətləri var. KitKat əməliyyat sisteminin budur. Bunu kilitdən çıxartmanın müxtəlif üsulları var. Birbaşa kameraya da daxil olmaq olur. Hələ üzərində şəkil çəkən kameranın üzərində plyonka olduğu halda necə keyfiyyətli çəkdiyini görmək olur. Video kartı mali 400 MP2 video karta malikdir. Dəstəklədiyi videolar AV, MP4, 3GP, MOV, MKV və digər formatlardır. Bəli, hər halda bəyənləsi telefondur. Bununla kamerasından söz ola bilməz. Gözəl çəkir. Dediyim kimi hələ üzərində plyonka olduğu halda. Bunun digər xüsusiyyətləri Bluetooth'u gördüyünüz kimi ekranda da göstərilib. Bluetooth'u var və özdə Bluetooth sürətli Bluetooth'dur. Bluetooth 4.0 ilə təchiz olunub. Ekran 720'nin 1080 pikseli dəstəkləyən video çəkim gücünə malikdir. GPS-i də vardır. Bəli, Wi-Fi al-hazırda evdə Wi-Fi söndürüldüyündən tapmayacaqdı. Proqramlar Bluetooth, Wi-Fi, bateriya, KitKat olduğunu göstərir. Model TLT6S, Android 4.4.2 KitKat proqramıdır ki, gördüyünüz gibi belə logotiplə göstərilib.
Biri tam 13 GHz prosesör. Telefon nazik bir telefondu. Əldə tutmaq rahatdı. Və məsləhətli telefondu. Telefonun və digər malların linkini aşağıda videonun aşağısında göstərmişəm. Buyurub baxa bilərsiniz, siz də ala bilərsiniz və vaxtaşırı bu telefonlara endirimlər həyata keçirilir. Və istədiyiniz telefonu seçib ala bilərsiniz. Həmçinin köməyə ehtiyac duysanız, sizə köməliyimizi göstərməyə hazırıq. Əgər videomuzu bəyəndinizsə, bəyəndim işarəsini vurun və digər videolarımızla tanış olmaq istəyirsinizsə, vaxtında xəbər tutmaq istəyirsinizsə, abunə yazıla bilərsiniz. Sağ olun, Allah amanında.